panelin moderatoru, peşəkar idarəçi, SAT Qrup şirkətinin həm təsisçisi, tanınmış biznes konsultant Anar Bayramovu səhnəyə dəvət edirəm. Məncə hiç təqdimata ehtiyac yox idi. Hər kəs sizi tanır, Anar bəy. Təşəkkür edirəm. Buyurun, uğurlar sizə. Hər birinizi xoş gördük. Nahardan sonra biraz çətin ola bilər, amma toparlanarıq. Ümumiyyətlə, dostlar, bizim 6-cı dəfədir biznes strateji forumu keçiririk. Dəyişməyən panelimiz strateji dərtmə paneli, bu həmişə olur. Çünki strateji dərtmənin aktuallığı qalır və artır. Çünki dünya o qədər sürətlə dəyişir ki, o qədər biznes mühiti o qədər sürətlidir ki, dinamikdir ki və mürəkkəbdir ki, sağ qalmaq mücadiləsi artıq işə strateji yanaşmadır, strateji dərtmənin tətbiqidir. Buna görə artıq bütün şirkətlər üçün strategiya olması və idarə etmənin strategiya əsaslanması prioritetdir, vacibdir. Çünki bu qədər dəyişikliklərin, mürəkkəblərin içərisində şirkətdə yeganə bütün proseslərin, şirkətin biznes modelinin istinad yeri onun strategiyasıdır ki, sən bu dəyişən mühitdə, bu mürəkkəb mühitdə, bu sürətli mühitdə öz doğrularını ortaya qoymalısan. Çünki bu sənin strategiyandır. Hər şirkətin doğruları bu zamanla dəyişəndir. Əvvəllər biz strategiyaya belə baxırdıq ki, yəni şirkətin 5 illik bir strategiyası olurdu. Bunun əsasında işləyirdin. İndi elə baxaq, qətiyyən elə baxmaq lüksümüz yoxdur. Bugün strategiyalar canlı olmaq məcburiyyətindədir. Yəni davamlı, demək olar hər gün güncəllənən, hər gün dəyişən olmalıdır. Və buna biz bütün işlərimizi, proseslərimizi, hədəflərimizi, biznes modelinin bütün elementlərini buna uyğun qurmaq məcburiyyətindəyik. Buna görə strateji idarə etmə dediyim kimi çox aktualdır. Bizim çox gözəl spikerlərimiz var. Bizim spikerlərlə çox maraqlı, inanıram ki, söhbətimiz olacaq, təqdimatlar olacaq və sual-cavab olacaq. Əvvəlcədən deyim ki, ən yaxşı 4 sual verənə bizim hədiyələrimiz olacaq. Onları sizin üçün qurulayım. Vəliyev şirkətindən hədiyə çantası, Focus Optica'dan 100 manatlıq kart, Morfo şirkətindən biznesin inkişafına aid kitab hədiyə və Akvin şirkətindən 1000 manatlıq peşəkar mühasib təlimi video paketi. İndi isə icazənizlə mən bizim spikerlərimizi dəvət edeyim. Birinci spiker Paşamol şirkətinin CEO-su Yaman Şahin. Buyurun. Buyurun. İkinci Florum şirkətinin CEO-su Rauf Axundov. Və Metak şirkətinin CEO-su Aydın Kərimov.